Günün ən mühüm hadisələrini təqdimatı ilə ATV xəbərin əsas buraxılışının efir vaxtıdır. Xoş gördük. Prezident İlham Əliyevin sərəncamı ilə Məsim Əhmədoğlu Məmmədov Laçın rayonunda prezidentin xüsusi nümayəndəsi təyin edilib. Dövlət başçısının digər sərəncamı ilə Vahid Rasimoğlu Hacıyev, Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında prezidentin xüsusi nümayəndəsi təyin edilib. Prezident İlham Əliyev BP şirkətinin yeni baş icraçı direktoru Mürek Aukinkluksu qəbul edib. Azərbaycanla BP-nin əməkdaşlığını məmnunluqla ifadə edən qonaq ölkəmizdə enerji resurslarından əldə olunan gəlirlərin iqtisadiyyatının inkişafına yönəldilməsinin önəmini vurğulayıb. Prezident İlham Əliyev uzun illər ərzində ölkəmizin BP ilə səmərəli əməkdaşlıq həyata keçirdiyini deyib. Əsrin müqaviləsinin önəmini vurğulayaraq, həmin dövrdən başlayaraq Azərbaycanla BP arasında strateji tərəfdaşlığın həyata keçirildiyini qeyd edib. Dövlət başçısı ölkədə enerji resurslarının istehsalından əldə olunan gəlirlərin iqtisadi, sosial və bütün digər sahələrin inkişafına səmərəli surətdə yönəldildiyini bildirib. Görüşdə ölkəmizlə əməkdaşlığın nəticələrindən biri olaraq Azərbaycanın bölgənin bir sıra və Avropa dövlətlərinin enerji təhlükəsizliyinə, xüsusən dayanıqlı qaz təchizatına, töhfəsinə toxunulub, yeni dövrdə ölkəmizin karbohidrogen enerji resursları ilə yanaşı bərpa olunan enerji mənbələrinin potensialı qeyd edilib. İşğaldan azad olunan ərazilərimizdə bu il BP şirkəti tərəfindən bu istiqamətdə layihənin həyata keçiriləcəyi vurğulanıb. Prezident İlham Əliyev Çin hökumətinin Avropa məsələləri üzrə xüsusi nümayəndəsi Wu Hongbonu qəbul edib. Qonaq bugün Azərbaycan-Çin münasibətlərinin tarixdə ən yüksək səviyyədə olduğunu vurğulayıb. Prezident İlham Əliyev Azərbaycanın Çinlə əlaqələri keyfiyyətcə yeni səviyyə qaldırmaqda maraqlı olduğunu vurğulayıb. Dövlət başçısı COP çərçivəsində də ölkəmizin Çinlə yaxından əməkdaşlıq etməyə hazır olduğunu bildirib. Çinin bərpa olunan enerji sahəsində mükəmməl texnoloji nailiyyətlərə imza atdığını, bu sahədə Azərbaycanın Çinlə əməkdaşlığa hazır olduğunu deyib. Prezident İlham Əliyev yaşıl keçidin Azərbaycanın prioritetlərdən biri olduğunu qeyd edib. Bu sahədə birgə istehsal məsələlərinin yaradılmasında da ölkəmizin maraqlı olduğunu bildirib. Qonaq Azərbaycanın Çinin ərazi bütövlüyünə göstərdiyi davamlı və qətiyyətli dəstəyə görə minnətdarlığını bildirib. Prezident İlham Əliyev Azərbaycanın vahid Çin siyasətini, Çinin ərazi bütövlüyünü daim dəstəklədiyini və Tayvanın müstəqilliyini tanımadığını, orada keçirilən seçkiləri qəti şəkildə pislədiyini vurğulayıb. Qonaq bir kəmər, bir yol layihəsi çərçivəsində Azərbaycan-Çin əməkdaşlığı və orta dəhlizin ölkəsi üçün böyük əhəmiyyətə malik olduğunu qeyd edib. Dövlət başçısı orta dəhlizin mühüm strateji əhəmiyyətə malik olduğunu qeyd edib. Orta dəhlizin inkişafı istiqamətində Azərbaycan, Qazaxıstan və Gürcüstanın birgə müəssisə yaratdığını bildirib. Görüşdə beynəlxalq təşkilatlar çərçivəsində Azərbaycanla Çinin qarşılıqlı dəstəyi və bu xüsusda əməkdaşlıq ölkələrimiz arasında mədəni humanitar sahələrdə əməkdaşlığın genişləndirilməsi yüksək qiymətləndirilib. Prezident İlham Əliyev Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus-u qəbul edib. Görüşdə 11-ci Qlobal Bakı forumunun əhəmiyyəti qeyd edilib. Ghebreyesus-un bu tədbirdə iştirakının önəmi vurğulanıb. Qonaq Dünya Səhiyyə Təşkilatı ilə Nizami Gəncəvi Beynəlxalq Mərkəzi arasında əməkdaşlığından məmnunluğunu bildirərək, bu mərkəzin onun rəhbərliyi etdiyi təşkilatın fəaliyyətinə göstərdiyi dəstəyi yüksək qiymətləndirib. Mərkəzin idarə heyətinin üzvləri ilə mütəmadi olaraq görüşlər keçirdiyini qeyd edib. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin beynəlxalq statuslu qeyri-hökumət təşkilatı olaraq müstəqil şəkildə fəaliyyət göstərdiyini, ölkəmizin də bu təşkilatın işinə dəstək verdiyini vurğulayıb. Dövlət başçısı hər il Bakının ev sahibliyi ilə keçirilən Qlobal Forumun beynəlxalq gündəlikdə duran məsələlər müzakirəsi və onların həlli yollarının tapılması baxımından əhəmiyyətli platformalardan biri olduğunu deyib. Ölkədə həyata keçirilən səhiyyə islahatlarının təqdirə layiq olduğunu deyən Tedros Adhanom Ghebreyesus, Azərbaycanda yaradılan icbari tibbi sığorta sisteminin müsbət prosesi olduğunu və onun yaxşı nəticələrinin artıq özünü göstərdiyini deyib. Görüşdə COP çərçivəsində Azərbaycan Dünya Səhiyyə Təşkilatı arasında əməkdaşlıq məsələləri ilə bağlı fikir mübadiləsi aparılıb, iqlim dəyişmələrinin dünyada müxtəlif növ xəstəliklərin yayılmasına rəvac verdiyi və bilavasitə səhiyyə ilə bağlı olduğunu vurğulayan Ghebreyesus bu sahədə də Azərbaycanla əməkdaşlıq məsələlərinə toxunub.
Prezident İlham Əliyev BMT-nin Sivilizasiyalar Alyansının Ali nümayəndəsi Miguel Ángel Maratinası qəbul edib. Qonaq ölkəmizin qazandığı nailiyyətlərin heyran edici olduğunu və Azərbaycanın qoşulmama hərəkatına uğurla sədrlik etdiyini vurğulayıb. Söhbət zamanı COP29 çərçivəsində dünya dini liderlərinin iqlim dəyişmələrinə qarşı mübarizəyə dəstək mövzusunda da tədbirlərin keçiriləcəyi qeyd olunub. Bu xüsusda əməkdaşlıq məsələlərinə toxunulub. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin fəaliyyəti yüksək qiymətləndirilib. Onun beynəlxalq səviyyədə ən mühüm platformalardan birinə çevrildiyi qeyd edilib. Görüşdə mədəniyyətlər arası dialoq forumunun Azərbaycanda uğurla keçirildiyi və bu ənənənin bundan sonra da davam edəcəyi vurulanı BMT-nin Sivilizasiyalar Alyansının mədəniyyətlər arası dialoq forumunun tərəfdaşı olaraq dəstəyini daim göstərdiyi qeyd edilib. Söhbət zamanı Avropa ölkələrində artan islamofobiya meyllərindən narahatlıq ifadə olunub. Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının Ağsaqqallar Şurasının sədri Binəli Yıldırımı qəbul edib. Binəli Yıldırım Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin dünyada artan nüfuzunu qeyd edib. Onun vacib beynəlxalq məsələləri müzakirə edildiyi platforma olduğunu vurğulayıb. O, 11-ci Qlobal Bakı Forumunun da uğurla keçəcəyinə əminliyini ifadə edib. Binəli Yıldırım Türk Dövlətləri Təşkilatının Ağsaqqallar Şurasının sədri olaraq hər zaman göstərilən dəstəyə görə təşəkkürünü bildirib. Dövlət başçısı Azərbaycanda prezident seçkilərindən sonra həmişə olduğu kimi ənəniyə uyğun olaraq ilk rəsmi səfərini məhz Türkiyəyə etdiyini vurğulayıb və Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla apardığı müzakirələri məmnunluqla xatırlayıb. Görüşdə Azərbaycanla Türkiyə arasında qardaşlıq və dostluq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi məmnunluqla vurğulanıb. Əlaqələrin müxtəlif sahələrdə inkişafı perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev, Nizami Gəncəvi, Beynəlxalq Mərkəzinin həmsədirləri Vaira Vicky Freyberga və İsmail Seragəldini keçmiş dövlət və hökumət başçılarını, mərkəzin idarə heyətinin üzvlərini qəbul edib. Artıq 11-ci Qlobal Bakı forumunun keçirildiyini deyən Vaira Vicky Freyberga bu ilki forumda ümumilikdə 350-dən çox qonağın olduğunu diqqətə çatdırıb. Bu forumda qlobal gündəlikdə duran siyasi, təhlükəsizlik, iqtisadi, maliyyə və digər məsələlərin müzakirə olunacağını, həll yolları ilə bağlı tövsiyələrin veriləcəyini qeyd edib. İsmail Seragəldin Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin də COP29-a sədrlik və bu sessiya ev sahibliyi prosesində Azərbaycana öz dəstəyini verməyə hazır olduğunu deyib. 11-ci Qlobal Bakı Forumunun nəticə yönümlü olması istiqamətində bütün lazımı tədbirlərin görüldüyünü diqqətə çatdıran Prezident İlham Əliyev Azərbaycanın qazıntı yanacağı ixrac edən ölkə olması ilə bərabər yaşıl keçid istiqamətində də çox vacib layihələr icra etdiyini deyib. Ölkəmizin bu tədbirə ev sahibliyi edərək qlobal səviyyədə iqlim dəyişiklikləri ilə mübarizə prosesinə və milli səviyyədə olan uğurlu addımları ilə yaşıl keçid prosesinə töhfə vermək əzminin və niyyətinin olduğunu qeyd edib. Hazırda Azərbaycanın Birləşmiş Ərəb Əmirlikləri və Braziliya ilə birgə COP29 çərçivəsində üçlü formatında ardıcıl işlər apardığını bildirib. Dövlət başçısı Xəzər və Qara dənizi birləşdirən yaşıl enerji dəhlizinin yaradılması layihəsindən danışıb. Görüşdə qlobal və regional gündəlikdə duran məsələlər Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması prosesi ətrafında fikir mübadiləsi aparılıb. Ölkəmizin regional sülh gündəliyini dəstəklədiyi qeyd edilib. Orta dəhlizin əhəmiyyətinə toxunulub. Görüşdə Azərbaycanın Avropa ölkələrinə qaz ixracı və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Beləliklə, sabahdan 11-ci Qlobal Bakı Forumu start götürür. Forumda yeni dünya nizamına təhdid yaradan amillər, təhlükəsizlik, sülhün təmin olunması üçün perspektivlər, parçalanmış dünyanın bərpası, dünyanı sarsıdan münaqişələr müzakirə olunacaq, iqlim, qida təhlükəsizliyi və digər məsələlər diqqət mərkəzində olacaq. Sayca 11-ci Qlobal Bakı Forumu ən aktual qlobal problemləri müzakirə etməyə imkan verəcək. Dünya düzəninin pozulması, sülh və müharibə, iqlim dəyişikliyindən sonra sağlamlıq problemləri. Bugün ən çox üzləşdiyimiz çətinliklər və bir sıra digər mühüm məsələlər 11-ci Qlobal Bakı Forumunun gündəmində olacaq. Forumun iştirakçıları deyir ki, tədbirin əsas mövzularından biri də Azərbaycanın bu il COP29-a ev sahibliyi etməsi olacaq. Mətbuat konfransında ötən ilin nəticələri və qarşıdakı məqsədlərdən də danışıldı. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi tərəfindən təşkil edilən Qlobal Bakı Forumu qlobal nəticələr ortaya qoyur. 2023-cü il Azərbaycan üçün qələbə, birlik, sülh ilidir.
Biz dayanıqlı sülhün əldə olunması və uğurlu COP29 üçün əməkdaşlığımızı davam etdirəcəyik. Qlobal Bakı Forumunun bu ilki gündəmi olduqca zəngindir. Çalışacağıq ki, dünya ölkələri üçün faydalı nəticələr əldə edək. Ölkə başçısı İlham Əliyevə qlobal məsələlərin həllinə verdiyi töhfələrə görə təşəkkür edirik. Qlobal Bakı Forumunda müxtəlif regionların təmsilçiləri onları narahat edən çağırışlar barədə müzakirə aparacaq. Bu ilki forumda həm də gənclərin iştirakı gözlənilir. Onlar yeni nəslin gözləntilərini, fikirlərini çatdıracaq. Yeni texnologiyaların, o cümlədən süni intellektin perspektivləri. Bugün mübarizə apardığımız və nail olmaq istədiyimiz digər məsələlər. Bu cür qlobal məsələlər qlobal həll tələb eləyir. Bu mövzularda bir araya gəlmək vacibdir. Buna görə də Bakı Qlobal Forumu və buradakı müzakirələr ildən ilə daha da mühüm əhəmiyyət kəsb eləyir. Dünyanın bir çox ölkəsinə gələn nüfuzlu qonaqlar öz təcrübəsini bölüşür. Bu il Bakıda keçiriləcək COP29-la bağlı geniş gündəlik var. Bu tədbirdə çoxlu sayda nüfuzlu şəxslərin iştirakı gözlənilir. Biz COP29-da müzakirələri səbirsizliklə gözləyirik. Xatırladaq ki, Qlobal Bakı Forumu 2013-cü ildən etibarən keçirilir. Burada dünyanın narahat edən mühüm məsələlər müzakirə olunur. Bu il forum martın 14-dən 16-sına dək davam edəcək. Ülkər Əliyeva, Mirəsul Cəfərov, Ağcəl Əsgərli, ATV Xəbər. Prezident administrasiyasının və işğaldan azad edilmiş ərazilərdə məsələlər mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin sədirliyindən qərargahın növbəti iclası keçirilib. Samir Nuriyev işğaldan azad edilən ərazilərdə dövlət başçısının verdiyi tapşırıqlara uyğun olaraq ötən dövr ərzində geniş miqyaslı yenidən qurma və bərpa tədbirlərinin görüldüyü keçmiş məcburi köçkünlərin öz atababa yurduna qayıdışı istiqamətində işlərin planı və əlaqələndirilmiş şəkildə davam etdiyini qeyd edib. Daha sonra iclasın gündəliyinə uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramının icrası çərçivəsində Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında şəhər salma fəaliyyəti, o cümlədən şəhərlərin və digər yaşayış məntəqələrinin yenidən qurulması, bərpası, nəqliyyat infrastrukturunun yaradılması, rabitə xidmətinin təşkili, eyni zamanda azad edilmiş ərazilərin iqtisadi dayanıqlığının təmini, əhalinin məskunlaşması və məşğulluq məsələləri ilə bağlı görülən işlər üzrə mərzələr dinlənib. Prezidentin işğaldan azad edilən müvafiq ərazilər üzrə xüsusi nümayəndəliklərinin yerlərdəki fəaliyyəti çərçivəsində görülən işlər və 2024-cü ildə qarşıda duran planlar barədə xüsusi nümayəndələr tərəfindən məlumatlar verilib. Qərargahın rəhbəri işğaldan azad olunan ərazilərdə həyata keçirilən bərpa və yenidən qurma layihələrinin böyük qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq keyfiyyətli, operativ kompleks yanaşma tətbiq edilməklə əlaqələndirilmiş şəkildə icrasının vacibliyini xüsusi vurğulayıb. İclasın sonunda prezident tərəfindən qarşıya qoyulan vəzifələrin yerinə yetirilməsi istiqamətində zəruri tədbirlər müəyyən edilib və müvafiq tapşırıqlar verilib. İşğaldan azad olunan əraziyə ezam olunan polis əməkdaşları xidməti silahdan ehtiyatsız davranma nəticəsində həlak olub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polisin xidməti silahdan ehtiyatsız davranması nəticəsində açılan bir atəşdən polis zabiti 42 yaşlı Ramiz İsmailov və polis abid Mustafa Zadə xəsarət alıb, göstərilən tibbi müdaxilələrə baxmayaraq onlardan biri hadisə yerində, digəri xəstəxanaya aparılarkən yolda həyatını itirib. Dövlət Təhlükəsizlik Xidməti Transmilli Mütəşəkkil Kiber Cinayətkar Dəstəni ifşa edib. Qrupun Azərbaycana ekstradisiya edilən daha bir üzvü Sekriyoru Yon Aleksandroviç barəsində cinayət işi üzrə istintak yekunlaşdırılıb. İşə Sumqayıt Ağır Cinayətlər Məhkəməsində baxılacaq. Ondan yanaşı xarici ölkə vətəndaşları olan daha 2 nəfər Azərbaycana gətirilib və ağır cəzalara məhkum edilib. Transmilli cinayətkar şəbəkənin Azərbaycan bankomatlarından təmassız pul çıxarmaq ssenarisi xüsusən diqqət çəkir. Bu necə baş verə bilər? Ətraflı sujetdə. Dövlət Təhlükəsizliyi Xidmətinin ifşa etdiyi transmilli mütəşəkkil kiber cinayətkar dəstə üzv olan 49 yaşlı Moldova vətəndaşı Ion Sekriyeru ötən ilin sentyabrında Azərbaycana ekstradisiya edilib. Onun Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının səlahiyyətli orqanları Azərbaycana təhvil verib.
Onunla yanaşı xarici ülke vətəndaşları Danila Dorin Konstantinoviç və Qubçaq Sergey Aksentyeviç də Azərbaycana gətirilib. Hər üçü Azərbaycan Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham olunur. Kiber cinayətkarların əməlləri film ssenarisini xatırladır. Əvvəlcə Azərbaycan banklarının kompüter sistemlərinə elektron məktubla zərərverici proqram daxil edilir. Nəticədə bank şəbəkə subyektlərinin adları, şifrələri və digər aşar funksiyalar barədə məlumatlar ələ keçirilir. Bankların şəbəkə infrastrukturuna sızdıqdan sonra məkirli planın birinci hissəsi baş tutur. Bu cür spam məktublar gələ bilir ki, bu məktubların içərisində müxtəlif qoşma fayllar ola bilər, müxtəlif linklər ola bilər və bu linklərin də üzərinə tıkladıqda üzdə hər hansı bir əməliyyat getməsə belə arxa fonda müxtəlif zərərverici proqram təminatı yüklənə bilər. Əməkdaşın kompüteruna yoluxdurduğu zərərverici proqram təminatı vasitəsilə kibir dələduzlar həmin əməkdaşın kompüteruna sızma edə bilmişlər və internet üzərindən məsafədən kanal yaradaraq idarə etməni ələ keçirmişlər. Bundan sonra müxtəlif saxta identifikasiya metodlarından istifadə edən dəstə üzvləri planın ikinci əsas hissəsinin icrası məqsədi ilə Azərbaycana gəlir. Bakı və Sumqayıt ərazisində quraşdırılan bankomatlardan kartsız, fiziki müdaxiləsiz pul vəsaitlərini mənimsəyərək ölkəni tərk edirlər. Maraqlıdır. Necə olur ki, kiber cinayətkarlar vəsaitləri təmassız nağdlaşdıra bilir? Kiber dələduzlar bu cür prosesi alqoritmi bildikləri üçün yalandan imitasiya ediblər və proqram təminatını aldadaraq sanki vətəndaş ora bir plastik kart daxil etdi kimi əmrlər icra olunub və bankomatdan küllü miqdarda vəsaitlər nağdlaşdırmağa nail ola bilmişlər. Onlar bankomata müəyyən bir bəlli məsafədə yaxınlaşıblar və internet üzərindən həmin o sızma halı ki baş vermişdi əməkdaşın kompüterində, həmin kompütura müdaxilə edərək proqram təminatına həmin o prosesi icra ediblər. Fərhad Ümrəliyev deyir ki, belə halların yaşanmaması üçün 100%-lik təkmil bir həll yoxdur. Ancaq kiber təhlükəsizlik sahəsində mövcud standartlar və təlimatların tətbiq olunması təhlükəsizlik risklərini kifayət qədər azalda bilər. İnformasiya təhlükəsizliyində ən zəif bənd həlqəsi insan olduğundan banklar infrastrukturda, avadanlıqlarda və proqram təminatında təkmilləşdirmə işləri aparmalıdır. Bu məsələdə əməkdaşların maarifləndirilməsi də vacib rol oynayır. Əks halda bu cür hallar qaçılmaz olacaq. Sənan Bəhrəmli, Əzizov, ATV Xəbər. Övladını dünyaya gətirmək üçün Şabran Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilən qadın həyatını itirib. Təəssüf ki, onun körpəsini də həyatda saxlamaq mümkün olmayıb. Şabranda Qasımovlar ailəsində faciə baş verib. Ailə üçüncü övladının dünyaya gəlməsi sevincini yaşamaq əvəzinə ana və körpəsinin ölüm xəbərini alıb. 9 aylıq hamilə olan Şabran şəhər sakini 37 yaşlı Nailə Qasımova və körpəsi Şabran rayon mərkəzi xəstəxanasında doğuş zamanı dünyasını dəyişib. Ailə iddia edir ki, ana və körpənin ölümünə həkim səhlənkarlığı səbəb olub. Səhər saat 8-də ayağı ilə özü gəlin gəlib bura. Saat 11-də, 2-də mənə zəng elib ki, gəlin ölüb. Nə səbəb ölüb? Neçə dəfəni müayinəyə gəlib bu. Tərtəmizə müayinədən çıxıb adam. Xəstəliyi yox, bir şey yox. Burada həkim səhlənkarlığıdır. Nə deyirlərsən? Niyə? Heç yaxını gələn yoxdur. Həkim səhlənkarlığıdır. Pis edi, götürməzdi məsələn bunu. Tez zəng eləmişi, deyib ki, bir saat, yarım saatda deyir ki, uşağınızı görərsiniz. Bir 10 dəqiqədən sonra zəng edirlər ki, rəhmətə gedib. Nə də ki, içəri buraxırlar bizi. Mərhumun yaxınları bildirib ki, evdə anasının yolunu gözləyən daha iki övladı var. İki dənə uşağı var bir saat gəlinin. İkisi də oğlan uşağı. İkisi də məktəbə gedir. Sağçılı vermişəm, mənim indi gəlinimi sağçılı versin. Hadisə ilə bağlı təbibdən bildirildi ki, Nailə Qasımovanın və körpəsinin meyidi müayinə üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə təhvil verilib. Ölümün dəqiq səbəbi müayinədən sonra bilinəcək. Faktla bağlı Şabran rayon prokurorluğunda araşdırma aparılır. Cəfər Talıb, Sadət Ayazqızı, Sənan Mirzəyev, Aytaç Babayeva, ATV Xəbər, Şabran. Xətay rayonu Telnov küçəsində yaşayan bina sakinləri normal istiliyin verilməməsindən narazılıq edir. Sakinlər iddia edir ki, onlardan əlavə ödəniş alınır. Yəni, mənzillərin kvadratmetr sahəsi düzgün hesablanmır. Bəs bu deyilənlər həqiqəti əks etdirirmi? Ətraflı sujetdə. Xətai rayonu Telnov küçəsi 18 ünvanında yerləşən bina sakinləri azəristilikdən şikayətçidir. Belə ki, onlar aylıq ödənişlərinin düzgün tənzimlənmədiyini iddia edir. Müzik
Sakinler son illerde aylık ödənişi təkcə radiatorların olduğu otaqların kvadrat metre sayısına göre değil, evin ümumi kvadrat metre sayısına göre edirlər. Bundan başka istilik zəif verildiği için onlar məcbur olub kondisionerdən istifadə edirlər. Bu da onların haqlı narazılığına səbəb olur. İndi sakinlər zəif verilən, hətta günlərlə işləməyən istilik sisteminə görə aylıq əlavə ödəniş edirlər. Bu illəri görür ki, hər il istilik idarəsinə ödədiyimiz məbləğ bugünküylə düz gəlmir. Bunlar götürüb özlərindən artırmıyorlar. Mənim sənətimə müdaxilə eləyiblər. Deyirəm ki, axı məndə sənətdə bu qədərdir. Deyir, yox, nazirlər kabineti verib 46 deyil, sizdə 63-dür. Heç vaxt istilik idarəsi gəlib heç baxmır ki, bu adamın evinə gəlir, gəlmir. O deyir, bizlik deyil. İllər boyu istiliklə əlaqədar kvadrat evin deməli küçədə olan sahəsinə görə ödəniş edirdi. İndi nəyə görəsə bütün bu balkondur, yaşayış sahəsi olmayan yerləri də elə bir şey ölçüləri. İndi hesablayırlar ki, buna da kommunal ödənilməlidir istiliyə görə. Dörd otaqdır, hər otaqda bir dənə tablet, hamam, tualet, kuxna olmaya nəyə görə biz o ödəniş eləməliyik. İstiliklə bağlı hər hansı bir problem var mı? Çox zəif gəlir, təzik vermirlər. Yəni adət istiliyə, ayda Allahın dəsi 50 manat, 60 manat dişik pulu verirəm mən. Yanmayanda birdən yanmır, 5 gün, 10 gün. Özdə gözləyirlər, nə vaxtız, lap soğuk olanda haradasa partlayır, yanmır. Birdən yandı, yanmadı, həmin pulu da bizdən alırlar. Qiyməti qalxıb əvvəlkilərə nisbətən. Problemlə bağlı Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətinin isə bildirildi ki, 5 sentyabr 2023-cü ildə Nazirlər Kabineti tərəfindən istilik enerjisindən istifadə qaydaları təsdiqlənib. Bu sənədə əsasən istehlakçı istifadə olunan istilik enerjisinə görə açıq eyvanlar istisna olmaqla mənzilin ümumi sahəsinə görə ödəniş etməlidir. Həmin mənzillərdə istiliyin az olmasına gəlincə isə qeyd olundu ki, istilik bütün binalara normal qaydada verilir. Görünür ki, bu bina daxili problemdir və səbəbi hazırda araşdırılır. Məhəmməd Hacızadə, Azər Nağıyev, ATV Xəbər. Quş qripi, donuz qripi, meymun çiçəyi. İndiyə də şahidi olduğumuz müxtəlif heyvan və quş adlarını daşıyan virusların siyasi getdikcə genişlənir. Bu sıraya tutuquşu da qoşulub. Avropa ölkələrində yeni yayılan virusun adı məhz belədir. Tutuquşu qızdırması. Artıq Niderlandda ölüm faktı da qeyd alınıb. Bəs bu virus nədir? Ölkəmizdə yayılma riski varmı? Sualların cavabı süjetdə. Avropa ölkələrində meydana çıxan tutuquşu qızdırmasına yoluxma halları sürətlə artır. Yeni virusdan ölüm xəbərləri insanları təşvişə salıb. Danimarka, Almanya, İsveç və Niderlandda artıq 30 yoluxma, 5 ölüm faktı təsdiqlənib. Ölkəmizdə hələ ki virusa yoluxma faktı qeydə alınmayıb. Xəstəliklərin yayılmasının nədəni bəncə insan populyasiyonunun artıq çox xalabalıq olması. Tükətdiyimiz qıdalar da çox eskisi qədər doğal və təmiz deyil. Səyahət ediyoruz artıq və bir hastalığı biz bir ülkədən digərinə çox daha hızlı və rahat bir şəkildə götürə biliyoruz. Mən quşlardan inanmıram, belə insanlardan bir-birinə keçə bilər. Sizin çevrənizdə ümumiyyətlə tutuquşu saxlayan var? Var, bu gözəlliyindən başqa bir şey yoxdur. Yəni, onun səsi insan üçün bəzdir. Yəni, geçən qızdırma nə olan şeydir, mən onu bilmirəm. Yəni, o xəstəliklərin də heç birinə də inanmıram. Sizcə, bu son vaxtlar bu cür belə xəstəliklərin yayılmasının səbəbi nə? Yəqin ki, havanın əlaqədar. Mütəxəssislər deyir ki, xəstəliyə yoluxma əsasən ev quşları ilə təmasda olan və quş fermalarında işləyən şəxslərdə rast gəlinir. Quşlar arasında yayılan və insanların ölümünə də səbəb olan infeksiya, Xlamidiya bakteriyaları tərəfindən törədilən ornitoz xəstəliyidir. Çöl quşlarından ev quşlarına yoluxur. Ev quşları ilə təmasda olma ya da kəsilib bişirilmə prosesi zamanı insanlar bu xəstəliyə yoluxur. Tutuquşlar daha həssas olduğu və ilk dəfə onlarda tapıldığı üçün bu xəstəliyə tutuquşu xəstəliyi və ya tutuquşu qızdırması da deyilir. İnsanlar bu xəstəliyə daha çox ördək, hind quşu, toyuq, göyərçin və tutuquşulardan yoluxur. Tutuquşu qızdırmasının əlamətləri koronavirus infeksiyası ilə oxşardır. Virus qızdırma, titrəmə, sinir əzələ ağrıları halsızlıqla müşayiət olunur. Bəs bu xəstəlikdən necə qorunaq? Daha çox quşlarla təmasda olanlar özlərini qorumalıdır. Əgər quşlar arasında xəstələnmə halları ya da şübhəli əlamətlər varsa, paytar həkimə müraciət etməlidirlər. Bu xəstəlik insandan insana yoluxmur. Quşlardan insana yoluxduğu üçün sanitar paytarlıq nəzarəti gücləndirilməlidir. Ölkə ərazisində olan quşların müayinəsi və xəstələnmə hallarının monitoringi aparılmalıdır. Həkim qeyd edir ki, əlamətlər adətən virusa yoluxandan təxminən 10 gün sonra özünü biruzə verir.
tutuquşu qızdırması nadir xəstəlik olduğundan müəyyənləşdirmək çətindir. Lakin düzgün diaqnoz qoyulduqda virus antibiotiklərlə müalicə oluna bilər. Turanə Tağızadə, Ramin İsmailov, ATV Xəbər. Yol polisi paytaxt ərazisində reyd keçirib, dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq avtobus yolağına daxil olan sürücülər cərimələnir. Görüntülər metronun Əhmədli stansiyası ərazisindəndir. Dəfələrlə edilən xəbərdarlıq və cərimələrə baxmayaraq, hələ də avtobus zolağını zəbt edən sürücülərə rast gəlinir. Yol polisinin paytaxta keçirdiyi reyd zamanı qaydalara əməl etməyən sürücülər aşkarlandı. Avtobus zolağında nəqliyyat vasitəsini saxlamışsınız, avtobusların hərəkəti üçün maneə yaradırsınız. Orada nişan da quraşdırılır. Niyə saxlamışdınız burada? Başqa yer yoxdur saxlamağa. Avtobus zolağında niyə saxlamısınız? Bu dayanacaq da bu. İşim vardı burada. Bilmirsiniz ki, burada qadağandı. Bilirəm, burası sadece adam vardı, çürdüm, çıxırdım. Burada niyə saxlamışdınız? Harada saxlamış? Saxlamışdım mən, yox, yolmur. Reyd zamanı qaydalara əməl etməyən sürücülərə qarşı müvafiq protokol tərtib olundu. Sürücülərə də müraciət edirik ki, yol hərəkət qaydalarının pozmasından nişan tələbinə riayət eləsinlər. İctimai nəqliyyatın gecikməsinə birbaşa səbəb olurlar. Avtobus öz zolağı ilə hərəkəti çətinləşir. Sərnişinlər də ünvan başına gec-gec çatırlar. Qeyd edək ki, polislərin yerində aşkarladığı faktlarla yanaşı, müşahidə kameralarından əldə edilən görüntülər əsasında da cərimələr tətbiq olunur. Avtobus zolaqlarına daxil olan sürücülər 40 manat, dayanma-durma qaydalarını pozanlar isə 20 manat cərimə edilir. Əkbər Əlizadə, Samir Göylərli, Əhməd Məmmədov, ATV Xəbər. Bakıda daha bir ərazidə fərdi evlərin söküntüsünə başlanacaq söhbət paytaxtın Nəsimi rayonunda yerləşən Kubinka adlanan ərazidən gedir. Artıq sakinlərlə danışıqlara başlanıb, təklif edilən kompensasiyanın məbləğindən razı olanlar da var, hələ ki şirkətlə razılığa gələ bilməyənlər də. Cəlil Məmmədquluzadə və Balababa Məcidov küçəsində yerləşən evlər plana düşəcək. Söküləcək evlərin yerində isə orta məktəbin tikintisi nəzərdə tutulur. Amma evləri plana düşən sakinlərdən bəziləri təklif olunan kompensasiyanın məbləği ilə razılaşmır. Onlar təklif olunan vəsaitin az olduğunu deyir. Kvadratı verir, biz 800-500-dən belə demişlər bizə. Biz dedik ki, biz istəmirik də, bizə bir otaqlı ev verir. Amma ki, hələ nə səs var, nə xəbər var, nə gəlib danışmırlar. Bir dəfə gəldilər, evimizi ölçdülər, 33 kvadrat çıxartdılar. İkinci gəldilər, 26,5 çıxartdılar. Kvadratına 2000-dən təklif edirlər. Özü də bilirsiniz ki, balaca evlərdə bu ərazidə hamısı. Yəni, ümumiyyətcə, ev təklif olunanda, yəni söküb yerində ev veriləndə 20% kompensasiya kimi verilir də, səhv eləmirəmsə, onu da vermirlər. 22-25 kvadrat evim var. Mən 2000-dən məsələn verdim, mən 45.000, 50.000. Harada qeyb yaşayacağım? Buradan verməsin evi, başqa bir yerdən, bu yaxınlardan versin. Söküntü işləri planlaşdırılan ərazidə artıq kompensasiya məbləği ilə razılaşan sakinlər də var. Şərtlərimi demişəm, olur öz şərtlərini deyirlər. İndi ortaq məxrəcə Allahın köməkli ilə gəlsək, aydın ki, köçəcəyik. Çünki bu prosesi biz şey eləyə bilmərik ki, bu proses nə qədər tez geçsə, bu da insanlara yaxşı. Düz indi mərkədə yaşayırıq, amma evlər köhnədir. Şans şol yuvalarıdır. Şəraiti yaxşı döldü. Bizə evlərin də keyfiyyəti gedmişdir. Şirkətlə danışdıq, kompensasiyasını ödədilər və razılığımla mən oradan köçdüm. Araşdırma zamanı məlum oldu ki, ərazidə söküntü işləri Vialon MMC tərəfindən aparılır. Şirkətdən bildirildi ki, sözgədən ünvanda mühim olaraq əksər sakinlərlə razılıq əldə olunub. Digər sakinlərlə də danışıqlar davam etdirilir. Bəs tikinti şirkəti bəzi sakinlərlə niyə ortaq məxrəcə gələ bilmir? Bir nəfər sakin isə deməli, evinin dəyərini bugünkü gün bazar qiymətindən daha üstün kompensasiya tələb edir. Kvadratı 4000-dən, 5000-dən. Onunla da danışıqlar aparılır. Razılıq əldə olunmasa, biz onun hüququ müstəvidə həll istiqamətində tədbirlər görəcəyik. Ərazi boşaldıqdan sonra 4 mərtəbəli müasir təhsil kompleksi inşa olunacaqdır. Qeyd edək ki, ümumilikdə tikinti gedəcək ərazidə 160 ev plana düşüb. Onlardan 75-i ilə artıq razılıq əldə olunub. Əhməd Məmmədov, Elvin Muradov, ATV Xəbər. Novruz bayramını səmənisiz və ənənəvi şirniyyatlarsız təsəvvür etmək mümkün deyil. Satışda hər qiymətə səməni və Novruz şirniyyatlarına rast gəlmək mümkündür. Bəs alıcılar necə qiymətlərdən razıdır mı?
Bayram süfrələrimizin vazgeçilməzi həm də şəkər, bura, paxlava, qoğal və digər şirniyyatlardır. Milli dəyərlərimizi özündə birləşdirən bu şirniyyatlara indi ilin günün bütün vaxtlarında mağazalarda rast gəlmək mümkündür. Amma Novruzda hər kəs çalışır ki, bayram süfrəsində az da olsa bu şirniyyatlardan olsun. Maraqlıdır, bu təyamların qiyməti neçədir? Şəkər, bura ədədindən 1 manatdır, kilosu 25 manatdır. Paxlavalarımız da ki, xırda kəsim var, bir də böyük kəsim var. Böyük kəsimlər 14 manatdır kilosu, balaca kəsimlər 25 manatdır. Badam buralarımız 40 qəpikləndir, yağlı xəmirlə, qat-qat xəmirləndir. 1 manat 20-yə qozlandır, 1 manat da fındıqla. Amma ki, baxlı qoğallarımız 60 qəpikdəndir. Qozlu paxlavanın kilosu 16 manatdır, fındıqlı paxlava 17 manatdır. Yəni ki, şəkər bura 1 manat 10 qəpik, badam bura 90 qəpik. Keçən neçə satmışsınız paxlavanın 1 kilosu? Keçən ya 15 manat idi. Alıcılar isə qiymətlərin heç də o qədər ürək açan olmadığını deyir. Belə olan halda xanımlara şirniyyatları evdə hazırlamaq tövsiyə olunur. Evdə bişirmək sərfəldi yoxsa alma? Əlbəttə evdə. Şəkər buranın biri 3 manatdır. Şəkər bura indi 1 manat, 1 manat 20 qəpik. Bəs paxlava? Kilo nə 15 manat, 16 manat. Evdə bişirməyi sərf eləyir yoxsa alma? Evdə bişirmə. Almam, özüm hazırlayıram hamısını. Köyünə adət ənənələrimizə uyğun evdə özümüz bişiririk. Bahadır, o ciblərinə uyğun alsınlar. Hardakı daha ucuzdur, onlardan alsınlar. Orada tələb deyir ki, hamısı bir-birinə bənzəsin, gelsin, baha-baha şeylər alsın, qoysun. Bayramdır. Hər ailənin özünə, cibinə uyğun xərci olmalıdır. Novruz bayramının əsas atributlarından sayılan səmənlərin qiymətinə gəlincə, əlinizdəki səməninin qiyməti neçədir? 1.50-yə. Ümumiyyətlə, səmənlər neçədən başlayır qiymətlə? 80 qəpikdən, 1 manatdan, 1.50-dən 5 manata kimidir maksimum. Qiymətlər nəyə görə dəyişir? Lentinə görə, bəzəyinə görə. Əvvəlki illərlə müqayisədə indi səmən ucuzdur, yoxsa əksinə? Əksinə daha baxadı. 1 manatdan başlayır, 10 manata kimi gedir. Normaldır. Səməni ucuz idi, 1 manat idi. Müşahidələrimizə əsasən deyə bilərik ki, əvvəlki illərlə müqayisədə bu il hər cübə uyğun bayram şirniyyatları və səməni almaq mümkündür. Ağcəl Əsgərli, Samir Göylərli, ATV Xəbər. Və artıq milli adətlərimizi özündə əks etdirən böyükdən kiçiyə hər kəsin sevimlisi Novruz bayramına saylı günlər qalıb. Paytaxtın əksər ünvanlarında Novruz bayramını əks etdirən atributlara rast gəlirik. Bakı Novruz atributları ilə göz oxşuyur. Birlik, sevgi və yazın gəlişini əks etdirən Novruz bayramı ilə əlaqədar paytaxtın mərkəzi küçə və prospektləri Novruz atributları, dekorativ bəzək elementləri və işıq installasiyaları quraşdırılıb. Xətai rayonunun bir çox küçə və prospektləri də Novruz atributları ilə bəzədilib. Paytaxtın bir çox ünvanlarında Novruz bayramının gəlişi ilə əlaqədar olaraq Novruz aksesuarları quraşdırılıb. Hazırda olduğumuz ərazi paytaxtın Yusif Səfərov küçəsi ilə Afiyyəddin Cəllov küçəsinin kəsişməsidir. Burada da boyanmış yumurta, eyni zamanda səməni də quraşdırılıb ki, bu isə insanlarda xoş əhvəl-ruhiyyə yaradır. Novruz bayramını da biz daha da gözəl qeyd eləyəcək. Ona görə ki, Qarabağımız dalınıbdır. Qarabağ torpaqlarında da tonqalların yanması, bayramımızın uzalmanı istəyirik. Novruz şənlikləri üçün atributlar düzəldiblər. Kosa var, səməni var, hər bir şey yəni gözəldir. Bu, biz insanlarda gözəl əhval ruhiyyə yaradır. Novruz bayramı bu Azərbaycan xalqının gözəl bayramlarından biri olubdur. Yəni, insanlar bir-birinə qonaq gedir, gəlir, həyatda tonqal qalanır, səməni qoyulubdur, gül çiçək, çox gözəl, bizə də xoşdur. Şəhərin mərkəzi hissələri ilə yanaşı, Sabunçu rayonu Bakıxanov qəsəbəsində də Novruz ap havası hissedilir. Xankəndi bizimdir, bütün torpaqlarımız alınıb, oralarda tonqallar qalanır, bayramlar keçirilir. Nəvəmlə gəzməyə çıxmışdım bu parkda, bu atributu gördü burada, səməni atributunu. Soruşdu ki, ay nənə bu nədir? Mən dedim, bu bizim atributlarımızdan biridir, səmənidir. Bakışəhər İcra Hakimiyyətindən bildirildi ki, Novruz bayramının gəlişi ilə əlaqədar rayon icra hakimiyyətlərinə öz ərazilərində müvafiq hazırlıq işlərinin aparılması, layihələrə uyğun tərtibat işlərinin görülməsi, şənliklərin təşkil edilməsi ilə bağlı tövsiyələr verilib. Elşad Bayramoğlu, Pərviz Əliyev, Məhəmməd Hacızadə, ATV Xəbər.
Təəssüf ki, bayram günlərində kiçik ehtiyatsızlıq ciddi problemlər yaradır. Yel çərşənbəsində tonqaldan atlanan uşaqlar, az yaşlılar toxuşaraq ocağa yıxılıb. Görüntülər sosial şəbəkələrdə yayılıb. Hadisə Yasamal rayonu Şərifzadə küçəsində baş verib. Hər iki az yaşlıya zəruri tibbi yardım göstərilib və ambulator müalicə üçün evə buraxılıb. Nizami rayonunda isə 4 və 17 yaşlı şəxslər tonqaldan tullanarkən xəsarət alıb. Onlar hər iki əlin termiki yanığı diaqnozu ilə Nərimanov Tibb Mərkəzinin nəzdindəki yanıq mərkəzinə yerləşdirilib. İranda ilaxır çərşənbələr faciə ilə nəticələnib. 16 nəfər həyatını itirib, 3253 nəfər xəsarət alıb. Mehr agentliyinin məlumatına görə hadisə çərşənbə şənlikləri üçün hazırlanan əldə qayırma alışqan maddələrin partlaması nəticəsində baş verib. Təbrizdə 7, Tehranda 6, Urmiya, Həmədan və Qəzvində isə bir nəfər bədbəxt hadisənin qurbanı olub. Ümumilikdə 26 nəfər Novruz tonqallarının üzərindən tullanarkən və müxtəlif piratexniki vasitələrin partlaması nəticəsində həyatını itirib, şənliklərdə yaralananların ümumi sayı 4360-ı keçib, onlardan 189-u əzalarını itirib, 981 nəfər müxtəlif dərəcəli xəsarət alıb. İsrail hökuməti bəzi dövlətlər və beynəlxalq təşkilatların müsəlmanların mübarək Ramazan ayında Qəzada hərbi əməliyyatları dayandırmaq təklifini rədd edib. Çaxal ordusu 159 gündür ki, bölgədə əməliyyatları davam etdirir. Fələstin Səhiyyə Nazirliyinin məlumatına görə, təkcə son 24 saat ərzində İsrail hərbiçiləri 88 nəfəri qətlə yetirib, daha 135 qəza sakini yaralanıb. Onların əksəriyyəti qadın və uşaqlardır. Bununla da İsrail ordusunun ötən ilin oktyabrın 7-sindən bu yana. Qəzada həyata keçirdiyi əməliyyatlar nəticəsində ölənlərin sayı 31272-yə, yaralıların sayı 73024-ə çatıb. Qarabağdan qaçan separatçılar Ermənistanda məhdudiyyətlərlə özləşir. Erməni mediasının məlumatına görə keçmiş qondarma parlamentin dırnaqarası deputatlarını Ermənistan sərhədlərindən kənara çıxmaq qəti şəkildə qadağan olunub. Onlara harasa səfər etməyə icazə verilmir. Zvartnots havalimanından geri qaytarılan deputat Gigam Stepanyan da belə halına rastlaşıb. Bildirilir ki, onun havalimanına mədəni şəkildə qovulmasına səbəb hansısa cinayət işi ilə bağlıdır. Qeyd olunur ki, hazırda İrəvana sığınan separatçı deputatlar bir-bir istintaq komitəsinə çağırılaraq sorğusal edilir. Ermənistanın hüquq mühafizə orqanları onları Qarabağda baş verən son hadisələrlə, xüsusən Azərbaycanın həbsə atdığı separatçıların keçmiş lideri Arayik Arutunyanın istefasının səbəbləri ilə bağlı sorğusal edir. Moskva Ermənistanın baş naziri Nikol Paşinyanın ölkəsinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından mümkün çıxışı ilə bağlı bəyanatını eşidib. Vəziyyəti aydınlaşdırmaq üçün təmaslar lazımdır. Rusiya prezidenti mətbuat katibi Dmitri Peskov Paşinyanın açıqlamasına belə münasibət bildirib. Qeyd edib ki, vəziyyəti müzakirə etmək üçün həm ikitərəfli səviyyədə, həm də təşkilat çərçivəsində danışıqlara ehtiyac var. Aydındır ki, indi böyük işlər görmək lazımdır. Baş nazirin açıqlamalarına uyğun olaraq aydınlaşdırıb danışıqlar aparacaq deyə Kremlin nümayəndəsi vurğulayıb. Rusiyanın Xarici İşlər Nazirliyində isə hesab edirlər ki, Rusiyalı sərhədçilərin İrəvan havalimanından çıxarılması çətin ki, Ermənistan və onun vətəndaşlarının təhlükəsizliklə bağlı maraqlarına cavab versin. Qurumun rəsmi nümayəndəsi Mariya Zaxarova ənənəvi həftəli brifinqdə bildirib ki, məsələ ilə bağlı qərarlar qurumlar arası işin yekununda qəbul ediləcək. Zvarnots aeroportundan Rusiyalı sərhədçilərin çıxarılması ilə bağlı Rusiyaya qurum xəttindən bildiriş göndərilib, lakin Moskva diplomatik kanallar vasitəsilə heç nə almayıb deyə Zaxarova vurğulayıb. Şimal-qərb bölgəsində həm ənənəvi, həm də əsas kənd təsərrüfatı sahələrindən olan tütün əkini üçün hazırlıq işləri görülür. Fermerlər bol məhsul əldə etmək üçün istixanalarda ən məhsuldar tütün sortlarından şitil becərir. Bəs bölgədə havaların soyuq keçməsi tütünçülərə hər hansı çətinlik törədəcəkmi? Fermerlər bol məhsul üçün hansı qabaqlayıcı tədbirləri görür? Zaqatala və Balakəndə tütünçülüklə məşğul olan fermerlər hər il daha çox sahədə tütün əkmək və əkilmiş sahələrdən daha çox məhsul əldə etməyə çalışırlar. Hazırda şitil yetişdirmək üçün istixanalar hazırlanır. Təxminən 2 ay müddətində ərsiyə gələn şitilin vaxtında yetişməsi üçün gübrə və üzvü gübrələrdən istifadə olunmaqla lazımi aqrotexniki qulluq göstərirlər.
Fermerlərin ən böyük qayğıları isə hava ilə bağlıdır. Fevral ayı çox soyuq keçdi. İndi martda hələ bilmək olmaz. İndi belə çox soyuq keçsə gecikə də bilər. Keçən il də çətinliklərimiz oldu, dolu vurdu, məhsulumuz olmadı. Amma bu il ümid edirəm yəqin ki havalarımız yaxşı keçər, məhsulumuz bol olar. Toxumlar qoyulub, indi cücərmə başlayıb. Alağı çəkiləcək, suyu vurulur. Aprel ayının 10-15-inə şişillərimiz hazır olacaq. Bizdə əkilən Virginia tipli tütün sortlarıdır. Bunlar iri yarpaqlı tütün sortlarıdır, Amerikan sortlarıdır. Fermerlər ənənəvi sortlardan çox Virginia tütün sortuna ona görə üstünlük verir ki, bu sort həm də quraqlığa davamlıdır. Bol məhsul üçün istixanalardakı şitilə düzgün qulluq olunması ilə yanaşı, tütün əkiləcək sahələrin də əvvəlcədən hazırlanması vacibdir. Sahələrim hamısını dondurmuşum eləmişəm, hazır vəziyyətdədir. İndi şitil köçürməyə bir həftə qalmış, təzədən bir də əkiləcək, nalalanacaq və şitil köçürməsi üçün hazır vəziyyətə gətiriləcək. İki ay buna qulluq eləyirik, ondan sonra sahəyə köçürürük. Gün olsa hər gün sulanmalıdır, belə hava şəraitinə baxıb iş görürük də bizdə. Balakən rayonunda ötən il 64 hektar sahədə tütün əkilib. Bu il 82 hektar sahədə məhsulun becərilməsi nəzərdə tutulur. Zaqatala rayonunda isə keçən il 429 hektar sahədə tütün əkilib. Keçən il hər hektardan ortalama 12,6 sentner quru tütün əldə olunub. Fermerlər bu ildə ən azı hər hektardan 12-15 ton yaş tütün yarpağı yığmağı proqnozlaşdırırlar. Hacı Ömər İsayev, Saadət Ayazqızı, İlkin Mirzəyev, Sənan Bəhrəmli, ATV Xəbər, Zaqatala, Balakən. Ölkədə dayanıqlı və etibarlı su təminatı məqsədi ilə regionlarda bir pəncərə prinsipinin tətbiqi planlaşdırılır. Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov Bakı Su Həftəsi Beynəlxalq Konferansında bildirib ki, uzun müddətli perspektivdə əsas hədəf suyun insanlar və cəmiyyət tərəfindən dəyərinin doğru anlaşılması, doğru qəbul olunmasını təmin etməkdir. Qurum sədri ölkədə bərpası nəzərdə tutulan kanallar və Qarabağda görüləcək işlərdən danışıb. Azərbaycanda bir neçə kanalın, 20-ə yaxın kanalın bərpa olunması ki, onlardan hal-hazırda 6-sı işlərə davam etdirilir, 2-si artıq işə başlamaq üzrədir, 12-sinin də hazırlıq işləri bitmək üzrədir. Zabuqçay su anbarı tikilir bu yaxınlarda, bu ilin ortasına qədər təhvil verilməsi gözlənilir. BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sesiyası. COP29-un işıqlandırılmasında fəal iştirak edəcək jurnalistlər üçün səslə təlimlər çərçivəsində dayanıqlı inkişaf və iqlim dəyişikliyi media perspektivində mövzusunda ilk təlim keçirilib. Təlim medianın İnkişaf Agentliyi, ADA Universiteti, İnkişaf və Diplomatiya İnstitutunun birgə təşkilatçılığı ilə baş tutub. Ümumbəşərə əhəmiyyət kəsb edən ekoloji məsələlərdə insanların maarifləndirilməsi baxımından medianın üzərinə ciddi məsuliyyət düşür. COP29-un işıqlandırılmasında iştirak edəcək jurnalistlər üçün təşkil olunmuş dayanıqlı inkişaf və iqlim dəyişikliyi media perspektivində təliminin açılış mərasimində qeyd edildi ki, insanların ekoloji bilikləri yiyələnməsinin təşviqində medianın da xüsusi rolu var. Azərbaycanın COP29 kimi qlobal əhəmiyyətli tədbirə ev sahibliyi etməsi sözsüz ki, ölkəmizin bu istiqamətdə ciddi və sistemli maarifləndirmə tədbirlərinin keçirilməsini şərt İnanırıq ki, təlimlər Azərbaycan jurnalistlərinin bu mövzuda daha effektiv və daha belə deyək, peşəkar biliklərinin artırılmasına mühüm töhfə verəcək. Qeyd edək ki, ingilis dilində keçirilən təlimdə bərpa olunan enerji, iqlim dəyişikliyinin elmi əsasları, texnologiya və inkişaf mövzusunda geniş məlumat verildi. Climate change and the development of renewable energy resources. İqlim dəyişikliyi və bərpa olunan enerji resurslarının inkişaf etdirilməsi müasir dövrümüzdə qarşıda dayanan ən mühüm çağırışlardandır. Ancaq bununla bağlı ictimaiyyətdə maarifləndirmə o qədər də yüksək deyil. Biz təlim vasitəsilə bu sahədə maarifləndirmə işinin təşkili və təqdim olunmasını müzakirə etdik. Bu yolla çalışacağıq ki, insanlara COP-un nə olduğunu və iqlim dəyişikliyi ilə mübarizə aparmağın yollarını çatdıraq. Sonda təlimçilər jurnalistlərin iqlim dəyişikliyi ilə bağlı suallarını cavablandırıblar. Məleyin Qlablı, Samir Göylərli, ATV Xəbər. Təkcə 2023-cü ildə Kiçik və Orta Biznesin İnkişafı Agentliyi tərəfindən 240-a yaxın normativ sənəd layihəsinə rəy və təklif bildirilib. Hazırda sahibkarlıq sahəsi ilə bağlı yeni normativ hüquqi aktların layihələrinin hazırlanması və mövcud qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində işlər davam edir. Kobiyanın idarə heyətinin sədri Orxan Məmmədov qanunvericilikdə sahibkarlığın dəstəkləməsi ilə bağlı aparılan islahatların biznes mühitinə təsirinə dair ictimai müzakirədə belə deyib, bildirib ki, sahibkarlıq
hekarlıq fəaliyyəti zamanla ayaqlaşdığı üçün müasir çağırışlar və yeni tələblər qanunvericilikdə də əksini tapmalıdır. Yeni qanunların qəbulu və mövcud aktların təkmilləşdirilməsi prosesində sahə üzrə maraqlı tərəflər müzakirələrdə daha aktiv iştirak etməlidir. Dövlət satın almaları haqqında, arbitraj haqqında, dövlət özəl tərəfdaşlığı haqqında qanunlar, rəqabət məcəlləsi yeni fəaliyyət istiqamətlərini tənzimləməklə müvafiq sahələrin və sahibkarlığın inkişafına töhfə verəcək. Gömrük vergi məcəllələrinə sahibkarlıq fəaliyyətinə birbaşa və dolayı təsir edən digər normativ sənədlərə edilən dəyişikliklər də bu sahədə aparılan islahatların davamlığına və biznes mühitinin inkişafına yönələn addımlardır. Access Bank və Visa'nın Azərbaycanda ilk co-branding filialının açılışı baş tutub, ətraflı süjetdə. Bank sektorunun aparıcı oyunçularından olan Access Bank və rəqəmsal ödənişlər üzrə global lider Visa Azərbaycanda ilk innovativ co-brand filialını açmaq üçün birləşib. Bakının Səbat rayonu Rəsul Rıza küçəsi 15 ünvanında yerləşən ilk co-brand filialının açılması Azərbaycanda bank müştərilərinin yeni xidmət səviyyəsi ilə təmin olunmasına şərait yaradacaq. Xidmət sahəsində innovasiyaların tətbiqi siyasətinə sadiq qalan Access Bank və Visa müştərilərə ödəniş kartlarının istehsalını sürətləndirmək üçün nəzərdə tutulan Smart Envozer ağıllı terminalı ilə sevindirəcəklər. Co-brand filialının əsas üstünlüyü olan yeni terminal müştərilərə adlı kredit və debet kartlarını bir dəqiqə ərzində yerində çap eləyib əldə etmə imkanı yaradır. Bir zaman birgə bir layihəmiz oldu və düşünürəm ki, Kvarter uğurlu bir layihə oldu və Co-brand filialının ölkədə ilk dəfə Access Bank tərəfindən icra olunmasının əsas məqsədi də müştərilərimizə göstərilən xidmətin daha da yüksək səviyyədə olmasıdır. Müştərilərimiz istədiyi zaman filiala yaxınlaşaraq və artıq öz adlı yazılmış, yəni embosser olunmuş kartı hazır olaraq əldə edə biləcəyi və demək olar ki, bu bir dəqiqədən çox çəkmir. Kampaniya Visa. Access Bank uzun illərdir ki, Visa'nın strateji və etibarlı tərəfdaşıdır. Bugün açılan filial adi formatdan fərqlənir. Burada coworkingdə və ya kafedə olduğu kimi rahat atmosfer yaradılıb. Eyni zamanda burada müştərilərlə işləmək üçün innovativ texnologiyalardan istifadə edilir. Biz bankla əməkdaşlığımızdan qürur duyuruq və əminik ki, birlikdə Azərbaycanın nağdsız iqtisadiyyatını inkişaf etdirməyə davam edəcəyik. İnnovativ və rahat maliyyə həllərinin tətbiqi Access Bankı fəaliyyət prioritetlərindəndir. Access Bank bu istiqamətdə fəaliyyətini davam etdirərək, müştərilərin tələblərini ödəməklə ölkənin bank sektorunun inkişafına öz töhfəsini verəcək. Access Bank Visa Co-brand filialı müştərilərə iş günləri saat 9-dan 18-ədək xidmət göstərir. Filial həm hüquqi, həm də fiziki şəxslərə maliyyə əməliyyatları üzrə xidmətlər təklif edir. Müştərilərin rahatlığı üçün burada ATM və cash-in xidmətlərinin göstərildiyi 7-24 fəaliyyət göstərən zona yaradılıb. Günün idman yeniliklərini həmkarım Sənan Şəfizadə çatdıracaq. Mən sizlə sağollaşıram. Hər şəkiliniz olsun, salamat qalın.